Salam, biologiya müəllimi Leyla İsmailova. Çiçəklər təbiətin möcüzələrindən biridir. İnsanlar çiçəkləri yetişdirməyə, onların şəkillərini qablar və parçalar üzərinə çəkməyə çox qədim zamanlardan başlamışlar. Gülləri sevməmək mümkün deyil. Kimi güllərə baxmaqdan zövq alır, kimi onların ətrini bəyənir, kimi də onlara qulluq etməyi xoşlayır. Biz çəmənlikdə, bağda, parkda gəzərkən çiçək açan bitkilər diqqətimizi daha çox cəlb edir. Müxtəlif bitkilərdə çiçəklərin quruluşu da müxtəlifdir. Bu bitkilərin ümumi oxşarlığı nədir? Ömründə bir dəfə də olsa çiçək açan bitkilər çiçəkli bitkilər adlandırılır. Çiçəkli bitkilərə həm də örtülü toxumlu bitkilər deyilir. Nə üçün bu bitkilərə örtülü toxumlu bitkilər deyilir? Bugünkü dərsimizin mövzusu örtülü toxumlar şöbəsi, iki ləpəllər sinfi, xaç çiçəklər və gül çiçəklər fəsiləsidir. Örtülü toxumlular şöbəsinin nümayəndələrinin 300 minə yaxın növü məlumdur. Örtülü toxumlu bitkilər mövcud şəraitə yaxşı uyğunlaşdığına görə geniş yayılmışdır. Ağac, kol və ot şəkilli nümayəndələri mövcuddur. Onlar ali sporlu və çılpaq toxumlu bitkilərdən çiçək və meyvə kimi generativ orqanların olmasına görə fərqlənir. Lakin gövdə, kök, yarpaq kimi vegetativ orqanların olması ilə onlara oxşayır. Örtülü toxumların hamısının çiçəyində yumurtacıq, dişiciyin yumurtalığının daxilində yerləşir. Dişiciyin yumurtalığından meyvə, mayalanma getmiş yumurtacığından isə toxum əmələ gəlir. Bitkilərin örtülü toxumlu adlandırılmasının əsas səbəbi çılpaq toxumlardan fərqli olaraq toxumunun xaricdən meyvə yanlığı ilə örtülməsidir. Bunlarda adətən iki qat mayalanma baş verir. Örtülü toxumlar vegetativ və generativ orqanlarına görə bir-birindən fərqlənən iki sinifə bölünür. İki ləpəllər və bir ləpəllər sinfi. Çiçəkli bitkilərin hər hansı bir sinifə mənsub olmasını rüşeym ləpələrinin sayına, həmçinin yarpaqların damarlanmasına, kök sisteminin formasına və digər əlamətlərinə görə təyin edirlər. İki ləpəllər sinfi. Bitkilərin iki ləpəllər adlandırılmasının əsas səbəbi bitkilərin toxumunun rüşeymində iki ləpə yarpağının olmasıdır. Ehtiyat qida maddəsi rüşeymdə və ya endospermdə toplanır. İki ləpəllərdə adətən əsas kökü yaxşı inkişaf etmiş mild kök sistemi olur. Lakin istisnalar da olur. Belə ki, İki ləpəli bitkilərdən olan bağa yarpağı, çiyələk, qaymaq çiçəyində saçaqlı kök sistemi formalaşır. Sadə və mürəkkəb yarpaqlarında əsasən torvari damarlanma müşahidə edilir. İstisna olaraq, iki ləpəli bağa yarpağı bitkisinin damarlanması qövsvaridir. İki ləpəllərin əksəriyyətində gövdə kambinin hesabına eninə böyüyür. Çiçəklərində kasa yarpağının, ləçəklərin və erkəkçiklərin sayı adətən 4 və ya 5 üzvlü olur. Çiçək düsturu. Bitkilərin bu və ya digər fəsiləyə aid edilməsi üçün istifadə olunan əlamətlərdən biri onun çiçəyinin quruluş xüsusiyyətləridir. Bunun üçün botanikada xüsusi şərti işarələrdən ibarət çiçək düsturundan istifadə edilir. Çiçək düsturu tərtib olunarkən kasa yarpaqları K, ləçəklər L, erkəkçik E, dişicik D hərfi kimi yazılır. Bitişik elementlərin miqdarı mütərzədə yazılır. Çiçəyin struktur elementlərinin sayı 12-dən çox olarsa, sonsuzluq işarəsindən istifadə edilir. Nümunə olaraq albalının çiçək düsturuna baxaq. K5, L5, E sonsuz, D1 kimi yazılır. Bu, onu göstərir ki, onun çiçəyində 5 ədəd bitişik kasa yarpağı, 5 ləçək,
çoxlu erkəkcik, bir dişicik olur. İkiləbəllər sinifinə daxil olan xaç çiçəklər və gül çiçəklər fəsiləsinin xüsusiyyətləri ilə tanış olaq. Xaç çiçəklər fəsiləsi fəsilənin 3000-ə yaxın növü məlumdur. Əksəriyyəti ot bitkisidir. Bəzilərində əsas kök yoğunlaşaraq meyvə köklər əmələ gətirir. Yarpaqları gövdə üzərində növbəli düzülür. Çiçəyinin quruluşu. Çiçəkləri əksər hallarda sadə salxan çiçək qrupuna toplanır. Çiçəyinin kəsə yarpaqları və ləçəkləri sərbəstdir, 4 ədəddir. Sarı və ya ağ ləçəkləri xaç şəkilli olur. 6 ədəd erkəkçiyinin 4-ü uzun, 2-si isə qısadır. Ətirli və nektarlı çiçəkləri həşəratla tozlanır. Çiçək düsturunu belə yaza bilərik. K4, L4, Y4, D1. Meyvəsi əsasən buynuz meyvə və ya buynuzcuqdur. Mədəni və yabanı nümayəndələri. Mədəni nümayəndələri ağbaş kələm, gül kələm, kolrabi kələmi, brüssel kələmi, vəzəri, turp, şalğam və s. Yabanı nümayəndələrinə isə yabanı kələm, adi vəzərək, çöl xardalı, quduz otu, sarılıq otu, quş əbbəyi, yabanı ağ turpu nümunə göstərmək olar. Kələm. Mədəni kələmin əcdadı Aralıq dənizi sahillərində bitən yabanı kələmdir. Yabanı kələm uzun gövdəli, dəyirmi yarpaqlı, baş əmələ gətirməyən kiçik bitkidir. Mədəni kələm bitkisinin aşağıdakı sortları məlumdur. Ağbaş kələm qısa, yoğun gövdəli ikillik bitkidir. Daxili yarpaqları ağ və xlorofilsizdir. Üst yarpağı isə yaşıl rənglidir. Üst yarpaqlarında üzü maddələr əmələ gəlir, alt yarpaqlarda isə ehtiyat qida toplanır. Brüssel kələminin xırda başçıqları, gül kələminin inkişaf etməmiş başçıqvari ağ çiçək qrupları, kolrabi kələminin turpa bənzər yoğunlaşmış gövdəsi, gövdə yumrusu yeyilir. Xaç çiçəklərin əhəmiyyəti. Xaç çiçəklər fəsiləsinə aid olan bir çox bitkilər, məsələn, kələm, ağ turp, ağbaş kələm, gül kələmi, bunlar qida kimi istifadə olunur. Xaç çiçəklərin bir qismi müalicəvi xüsusiyyətə malikdir. Məsələn, quş əbbəyinin yarpaqları C vitamini ilə zəngindir və qan kəsici xüsusiyyətə malikdir. Ağ turpdan tənəffüs yollarının müalicəsində istifadə olunur. Bu fəsiləyə aid olan şəbbu gülünü isə gözəl görkəm və qoxusuna görə bəzək bitkisi kimi də becərirlər. Çöl xardalı bal verən bitkidir. Gül çiçəklər fəsiləsi. Fəsilənin 3000-ə yaxın növü məlumdur. Fəsiləyə aid olan bitkilər ağac, kol və ot formasındadır. Yarpaqları sadə və ya mürəkkəb olur. Sadə yarpaqlara alma, heyva, armud bitkisində, mürəkkəb üçər yarpaqlara çiyələk və böyürtkəndə, mürəkkəb tək lələkvari yarpaqlara qızılgül və itburnuda rast gəlinir. Çiçəyinin quruluşu. Çiçəkləri tək və ya qruplarda toplanır. Misal olaraq, ərik, şaftalıda tək-tək, armudda qalxan çiçək qrupunda, albalı, almada, sadə, çətir çiçək qrupunda, meşə gilasında, sadə, salxım çiçək qrupunda toplanmışdır. İki qat çiçək yanlığı var. Çiçəyinin kasa yarpaqları, ləçəkləri adətən 5 ədəd olur. Ləçəkləri müxtəlif rənglidir. Erkəkçikləri çoxdur. Alma, gilas, albalı kimi bitkilərin çiçəyində adətən 1, itburnu və çiyələkdə isə çoxlu dişicik olur. Əksərən həşəratla tozlanır. Meyvələri. Gül çiçəklərdə müxtəlif meyvə tipləri vardır. Yalancı gilə meyvə. İtburnu qızıl güldə. Alma meyvə və ya tumlu meyvə. Alma armudda. Çəyirdək meyvə. Ərik şaftalıda. Fındıqçıq. İtburnunun həqiqi meyvəsi və topulqada. Yığma fındıqçıq meyvə, çiyələkdə.
yığma çəyirdək meyvə, moruq və böyürtkəndə. Mədəni və yabanı nümayəndələri. Meyvə ağaclarının bir çoxu gülçəklər fəsiləsinə daxildir. Mədəni növləri alma, armud, badam, əzgil, gəvalı, ərik, heyva, şaftalı, albalı bitkiləri aiddir. Qızılgül, dovşan alması bəzək bitkisi kimi becərilir. Yabanı nümayəndələrinə it burnu, şir pəncəsi, qaytarma, çınqılotu, quşqonmaz və s. aiddir. İt burnu, yabanı qızılgül. Budaqları, yarpaq saplaqları və damarları tikanla örtülüdür. Tək lələkvari, mürəkkəb yarpaqlı, saplaq üzərində 5-7 xırda yarpaqçıq yerləşir. Ləçəkləri çəhrayı və ya ağ rənglidir. Meyvələri narıncı və qırmızı rəngli payızda yetişir. Toxumla və vegetativ yolla çoxalır. Fındıqça həqiqi meyvəsidir. Üzəri cod tüklərlə örtülüdür. İtburnu çayı çox faydalı müalicəvi içkidir. Bu çay immun sistemini stimullaşdırır və möhkəmləndirir, bakteriya əleyhinə təsir edir, iltihabları azaldır. Beləliklə, bugünkü dərsimiz sona çatdı. Sağ olun, gələn dərslərimizdə görüşənədək.